Belli değil. Ben de sual burada ünvanladım ki eğer bu ev rayonda olsa gideceksen. Yani gideceğim. Ha, onu onda, vermek istiyorsan gideceğim. Şabranda, tek ev olsun ben rayona da gideceğim. Onda hoş kadın falan. Ben təşkil edirəm ki biz təşkil edirik Şabranda rayonda. Ben ev təşkil edeceğim ki hanım gelecek oraya. Yo, ev istemirsen. İstemirəm. Ben təşkil edeyim. Yok, hoş kadın falan. Onu bunun gözler təşkil olabilir. Yok, dedi ki, rayonda, hansısa kentde olsa, mən gedəcəm, düzdür. Mən o evi təşkil edirəm. Sizin təklifiniz qalsın özünüzü, çok sağ olun. Bu evdə Qərbullah bəylə, Müşfiq bəy, diğer dostlar. Bu evin mübarizəsində dostlarından bir olsun. Gülxanımın rayonda ve kentde evini təşkil edirəm. Bundan gözler təşkil olabilir. Olsun da, imin o ev olsun deyir. İhtiyacım yoxdur. Çünkü Gülxanım yalan danışır. Bir danışaq dostlar. Yalan danışır. Deyir ki, harada olsa gedərəm evə. Xahiş edirəm dostlar. Yenə biz qarışdırdıq. Mən neçə müddətdir burada bir şey yaratmışam. Bir-bir. Bir-bir. Biri danışanda bir. Xoşqədəm xanım, mən neyə başa düşdüm? Gülxanım burada sadəcə Ramal bəylə prinsip aparır. Bu ev Şabranda belə olsa, anama deyərəm, ama otur uşaqlarıma bakırım, mən elə işim de işləyərəm. Yox, bir dəqiqə. Təklif verdi Gülxanım. Necə? Bu ev deyirəm ki, tək Şabranda olsun, harada olur olsun. Ama deyirəm, ama ged otur, mən uşaqlarıma bak, mən elə işim de işləyərəm. Ha, ananı qoyacaqsan Şabranda uşaqlara bakmağa, özün de burada Bakıda işləyəcəksin. İşim yaxşı olsa, davamlı olsa işləyərəm. Burada ne var ki? İştaha bak da. Necə? İştaha bak deyir. İştaha deyəndə normaldır. Necə normaldır? Normal fikir. Başa düşmədim. Bayram bunun anasından pis bakacak öz övladlarına. Niyə bayramın yanında kalmır? Anasının yanında kalmır ki? İkimin yanında kalmalıdır. Görürsünüz mü? Xoşqanam xanım, mən dünən dediyimə kəndə bu insan övladlarını fikirləşmir. Bəli. Bir ana necə deyə bilər ki, mənim övladım anamla Şabranda qalsın, mən də Bakıda işləyim. Necə deyə bilər? Bunu çünki mən Şabranda o qazandı əldə eləməyəcəm. Bir daha özün sübut elədin ki, övladların sənin üçün maraqlı deyil. Bəli, belə bir insanı hər şeyin mənim eləmək lazımdır. Mən işləyirəm. Ona görə ki, mən necəyim? Bəlkə də vallahi hacı kimi insan ola bilməz. Yaxşı bir müdürdür, böyükdür. Həm bir ata kimi, qardaş kimi yaxşı bir insandır. Belə bir insanı da heç bir adamın qarşısına çıxmaq çətindir. Övladlarım üçün işləyirəm mən. Xeyr, övladlarım mənim üçün önəmlidir. Mən övladlarım üçün işləyirəm. İşləyirsənsə, Xoşqadam xanım keçən dəfə təklif elədi. Şabranda ən yaxşı işə səni təşkil eləyir. Mən öz işimdə razıyam. Övladlarım maraqlıdır, iş maraqlıdır, təşkil olunur. Təbii ki, Ramal və mən də onun işinə razıyam. Yəni işini yaxşı icra edir. Ona görə deyək qəssab piyaqları keçəcək. Vallahi indi dünən Gülxanım milyonların qarşısında evdən imtina etdiyini dedikdən sonra mənə təklif gəldi ki, bayramın da adı qoyulsun. İndi bayramla Gülxanım arasında yarışma gedir. Xoşqədəm Baxşəliyevanın Instagram səhifəsinə daxil olun, amma tam səmimi yazın. Ev Gülxanıma yoxsa bayrama verilsin. Daxil olun, öz şərtlərinizi yazın. Burada oxuyacağım, buyurun. Bayramı deyirsiniz, bayram kişi xeylağıdır. Qazanıb ev tikə bilərdi özünə. Məni qadın xeylağı, məni kimi ev alacaq? Bayram atı var. Necə? Varlı bir qaynata da tapa bilər bayram. Vallahi o qədər görmüşük ki, varlı qaynatalar körən. Amma məni, mən bundan sonra ailə qurmayacağım. Məni evi kim alacaq? Qardaşım yox, atam da vəziyyət. Fakt belədir. O sual altındadır. Hələ indi bayram düzdür. Nə olaq bilmirik. İndi bayram bura nişanlısı ilə gələcək. Amma siz tamaşaçılar, hər biriniz daxil olun. Xoşqədəm Baxşəliyevanın Instagram hesabına yazın. Gülxanım yoxsa bayram. Bu qədər. Allah səbir versin. Keçən səfər anaya da dedim mən. Gülxanım, hamının dərdi elə bilirsən ki, səndən aşağıdır. Sən bura çıxıb ev davası deyirsən. O oğlana bax, qardaşındır da deyək. Kəsmə sözümü xahiş elə, mən elə baxıram, ancaq ola söz kəsməklə məşğul olursan, səni də qınamıram. Çünki sən osan, ona görə sözü kəsməlisən sən. Dərdin azarın qurtarıb, uşaq qalıb qıraqda, evdə vasitə görürsən, bu adamlar hələ nə qədər burada problemi olan insanlar var. Dərdə bax, Allah heç kəsə göstərməsin, əl parçası boydunda olan uşağının üzr istəyirəm, sizə mənə bağışlayın, meyidini tapa bilmirlər hələ. Sən gündə bir geyin, kezim gəlib, eləyirsən, özün bilərsən, öz işindir. İmkan ver, qoy cəmaat, heç olmasa övladının üzr istirəmi, meydini tapsın. Bəsdir də nə qədər olar, Sən bir dəqiqə dayan, bir dəqiqə gözlə, bir dəqiqə gözlə, xoşqədəm xanım.
Elə qoruyursunuzsa götürün elə özünüzün komandanızda işçi götürün də bunu. Qutarsın də bu məsələdə. Mikser kimi qataraya komandan. Demirsiniz ki, demirsiniz ki, bir dəqiqə gözlə, söz kəsmə. Demirsiniz ki, belə xanımdır, yaxşı xan, işindən razı. Hacı da deyir ki, sağ olsun Hacı da iş verib, işindən də razıdır. Dili dilav yerində, hamının sözünü kəsməyə bacarır. Adekvat cavab verməyi bilir. Götürün özünüzün yanınıza işə. Yox, komandadan birindən olsun. İşçi lazım bur- deyil, lazım ha, olsa lazım götürürüm. Sizə lazımdır, sizə göndərirəm. Götürür. Kimi? Xoşqədəm. Gül xanımı. Gül xanımı? Bəli. O mənə işçi. Bəli. Valla mən öl özüm işçiyəm. Hə, elə sizin yanınızda köməkçi kimi gələn zənglərə cavab verir. Valla köməkçidən başım çox ağrıyıb, lazım da öyle mənə köməkçi. O, onun kimi köməkçidənsə, bax bu Rasimin tapılmasında gəlin fikirləşək görə, bu oğlan, yəni Rasimin atası, nə çətdiyini biz baxırıq, deməli, görürük. Deməli, Ramil bəy, sizin öncə diqqətinizə çatdırım ki, səni axtarıram da, yəni, baxın, de orada qadın oturub, qalx ayağa, sən, uşaq icraçı, İcradadır məhkəmədə. Dərdi səri var da. Hamı elə bilir ki, işi bəlkə də getmir, amma gedir. Qalx ayağa, ümidin anası. Bəlkə də heç dədəsi öz oğlunu axtarmır. Xoş gedəm, Sankt-Peterburqda, Peterdə daha doğrusu, Moskvada ümidin axtarışını axtar. Siz narahat olmayın. Yəni, siz narahat olmayın. Yəni, bilmək lazım. Burada cəmanat... oturanların hamısının ki, öz yerində gedir. O ki, qaldı Gülxanıma. Mən xahiş edirəm, bir qadının üzərinə bu qədər gəlmək olmaz. Bu qadının məndən başqa heç kəsi yoxdur. Niyə? Mən yoxdur da, yoxdur, niye? Qardaş, hacı, yoxdur. Hacı canını sağlasın, Hacı qəşəng iş verib. Bibi qəbul eləmir, Hacı iş verib, Xoşqədəm təminatını verib. Üzür istəyirəm adamə görə. Hacı işini veribdir, Xoşqədəm xanım təminatını verib. İstədiyi geyimini geyinir. Heç bilmir ki, keçmiş əri hardadır, yəni özü bilər, öz haqqıdır. Uşağı hardadır, biri rayonda, biri burada. Gəlib burada ev davası döyür. Ay bala, sənin dərdindən vacib, dərdlər var. Dərdlər var, ey dərdlər. Dərdlər aparıcı Xoşqədəm xanımdır, onların işini aparır, təkcə Gül xanımın yox, onların işini aparır. Sənin dərdin yox deyil, sən kefindən çıxmışsan, ağzımı açdırma mənə. Xeyr, kefindən çıxmışsan bura, bəssi də. Nə danışır? Deyirsən, ey gəlib çıxıb, mağazaya çıxıblar ha. Ev demir, demir ki, ev rayondosu gedəcəm, deyirik bu evi təşkil edin, niyə getmir onda? Niyə getmir? Mən bu evi mübarizəsəm. Xoşqədəm xanım, haqqı deyil bu insan. Onu da qoyduk bir kənara. Xoşqədəm xanım dedi ki, bir ilik sənin cəmatın dərdi səri qalıb qıraqda. İş təşkil edəm get. Birdən tıxtıq xanımızda düşmüşük eləcək. Bəs onda niyə Xoşqədəm xanıma deyirsən ki, ev rayonda dosa gedəcək? Əgər ev Şabrana olsa, əgər o ev mənim olsa, əlbəttə ki gedərəm. Gedəcəksən. Gedəcəm, niyə özün gedəcəksən. Yox, dedə xanamı göndərəcək. Onu mən özüm şey olar, xoşa. Mənim yerimə qərar verirsən. Bəs bunun heç kimi yox idi. Necə əmanət edirsən sən uşaqlara anam? Bu işləməyim, hacını yanında işləyib işləməməyimə sizə nə adiyyəti var? O ev kimin olursa olsun. Sizə necə deyim, sizə nə problem var? Mənim bir dənə xaşım var. Nə olursa olsun, hər şey bu xanımın olsun. Amma bir dənə övladlar bunun olmasın. Verilməlidir bayrama. O həm atalıq da eləyəcək, həm analıq da eləyəcək. Bu insan o uşaqların hamısının həyatını bədbəxt eləyəcək. Valla mən heç bayram da eləməyəcək. Necə? Ki bayram da yaxşı aparılır. İkisi də eyni qaydadır. İkisi də eyni qaydadır. İkisi də elə, ər arvad ikisi də eyni düşüncədə eyni qaydadır. Bayramda gözəl tanıdım, bir aya yaxın mənim yanımda oldu. Bayramda da məsuliyyətsizliyi var, Gül xanımdan daha çoxdur. Amma elə uşaqlar elə xanımın özündə qalsın. Bayram yaxşı ailə başçısı olsaydı, bayram yaxşı oğlandı, yaxşı uşaqdır. Yəni yoldaşlığı var, amma məsuliyyətsizliyi daha çoxdur. Yox, orada bəllidir ki, o evdə bir axsaq var. Yaxşı məhsi yoxdur. Mən deyirsiniz, bayram yaxşıdır ki, yaxşı ola bilər. Mənim ki, yaxşı olsaydı, mən bura gəlib durub. Ailəyə məsuliyyəti yoxdur. Bir dəqiqə, Könül xanım, Könül xanım, bir dəqiqə. Deyirsən, ailəyə məsuliyyəti yoxdur bayramın, ha? Sənin məsuliyyətin var? Doğrudan. Yaxşı ailə olsaydı, var sənin məsuliyyətin. Sən yaxşı ailə qədirlənsən. Mənə ailə kimi sevgi göstərir. Sual verirəm, ey qaçma sualdan, ay qız. Başa düşürəm mən yaxşı. Deyirsən ailə qədrini bilmək nədir? Deyə bilərsən ailə nədir? Sən de. Bilsəydim mən də ona qarşı olardım. De görüm nədir ailə? Mən də ona qarşı olmamışam. De görüm nədir də ay bala, denə görüm nədir, bildiyin nədir? Deyirəm ki mən ona görsəydim, mən abi. Ay xanım. Çünki görməmişəm. Deyirəm ki ailə qədri nədir de görüm bilirsən. Ailə qədrini ailə ailənin qədrini bilməlidir. Sən, ailəyə qarşı məsuliyyəti olmalıdır. Aha. Səndə nə olub? Məsuliyyətin nə olub sənin? Uşağı tutub gəlib burada Bakıda ev axtarmaq. Dünyasını dəyişən uşağın məsələsi. Burada qalıb burada da işləyəcəm. Sizə mən hə?
Size ne? Size ne? Ne size? Ha niye göre? De sözünü de. Size ne? Niye göre siz deyiz Bakı'da işte ya işte. Ben yani. O sözü demedim. E derim aile kadri bilmek nedir? Bizden lazımdır ki ben burada işteyim ya işte. Ramin Bey bu evladını mektepten yağ indirir. Özüm bilirim. Ya buna göre de. Çünkü Ramal Bey mesele bilirsiniz nedir? Günah bunda da var. Eri bayramda da. Çünkü bu ikisi, her ikisi öz alemlerinde, hərə öz üçün düşünüb, hərə öz üçün yaşayayım. Biri deyib ki, şəhərdə yaşayayım, bayram öz kefində, damağında. Ortada da uşaqlar zəlil olublar. O uşaqların indən sonra, bu vəziyyətdən sonra kim garant verə bilər ki, uşaqların gələcəyi necə olacaq? İstər təhsilində, istər səhhətində, istər tərbiyəsində, mənəviyyatında, belə ana, elə ata ilə nə cəmiyyətə nə verəcəklər bunlar 5-6 ildən sonra? Bu ana gəlib burada ev davası döyürsə, iş davasını Bakıda döyürsə, görmüşük ki, ana olan, ata olan uşağının qədrini bilər, uşağı üçün döyüşər. Uşaq qalıb qıraqda gəlib burada ev davası döyür. Elə belə demədim. Mən ona elə belə demədim. Rasimin, Könül xanım. Üzr istəyirəm, elə belə demədim Rasimin atasına. Qardaş, onun içi bu dəqiqə od bağlayıb. Nələr çəkdiyini biz onu qədər bilənmərik. O məsələ qalıb qıraqda, mən durub, nədir bunun adı? Gül xanımın ev məsələsi niyə problemini həll eləyib düşünməliyəm. Niyə axı? Gül xanım kim olub axı? Burada uşağını atıb, burada gəlib ev davası. Bir qadın alıb gəlib səni axtaran verir. Hansı dəyərlərinə görə Gülxanın bu boyda verilişin vaxtını zəbt eləmədi? Niyə görə? Ev məsələsi nə? Xeyr, xeyr. Ev məsələsi oyuncaq deyil. Bugünkü gün heç kimə bir dənə spişka çökünü vermir. Burada çox ciddi söhbətdir. Ona görə də ev məsələsi çox ciddi araşdırılmalıdır. Mən onun tərəfindəyim, Kürk bəy, Qərbulla bəy, Ceyhun bəy, onlar arasında seçim olsun. Amma bu ev məsələsinə xırda şeydi deyib üstdən keçə bilmərik. Cəmaat bir ömrünü həsr edir bir otaqlı bir evə. Bayrama verilsin. Bayrama verilsin. Bayrama verilsin ve bayram uşaqları ilə birlikte hemen evde yaşasın. Bayramın evin gördüm ürəyim ağrıdı. O ev bayrama düşür. Gülxanımı yola salın. Gülxanıma evi həci alsın. Yetim həci. Həcinin bağışlarını bak. Bayrama. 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 Görsünüz. İki seçim arasında hiç, kalıp hiç şirketi ya. Hele yeri geldi. Ezim burada müzakirede bayram yoksa Gülxanım. Bunlar da yazır bayram. Biz indi insanları gidiyor orada öldürerek ki niye bayram yazmış ha? İndi biz neyi niye? Sizin de onda fikrinize düz değil deyirlər. Neyi niye? İndi onları gelip sizi öldürerek. Tamaşaçı deyir ki ev bayrama bilsin. Bayram da atasıyla, analığıyla birlikte uşaqlara baksın. Gülxanımdan uşağa bakan olmaz. Elə yazılır. Ben de bayram tarafındayım. Bayrama verilsin. Bayrama verilsin. İstemem. Gülxanıma verilsin istedim. Ben... Tamaşaçıdan sor uşaq. Bayram deyənler el kaldısın. O studio hamısı bayram dedi. Ha? Nə fikrin dəyişir ki? Hamı, nə vaxt görmüsən ki burada 3 adamla artıq Gülxanıma görə əl qaldırsın. Gülxanım. Bircə nəfər, bir nəfər əl qaldırdı. O da arxada yaşlı bir nənə vardı.
Necə? Mikrofon var. O bilmir nəyə qaldığını. Soruş da soruş. Özün dur get yanına. Ramal, Ramal mikrofonla get. Siz tamaşaçılar da daxil olun Xoşgeydən Baxşəliyevanın Instagram hesabında yazın. Gül xanım yoxsa bayram? Yo, nə dəyişəcəkdi? Yəni biz bunu tamaşaçıların fikirlərini ham oxuyur, ey. Ham oxuyur. Bir dəqiqə. Kim istəyir? Mən istəyirəm bir yerə yığılsınlar. Yığılmaq söhbəti bitib ana. Hər halda uşaqlar Gül xanıma saxlayacaqsa Gül xanıma versin. Uşaqlara verilməlidir. Gül xanıma əl qaldırır. Gül xanıma əl qaldırır. Gül xanım başa düşüb də deyirdin heç nə bilmədi. Gördün nənə Gül xanımı istəyib. Nənə. Bir nəfər bu boyda... Sol qolunu bayram üçün qaldırdı. Sağ qolunu Gül xanım üçün qaldırdı. Bax o barışmaq üçün gələn şəxs var. Mikrofonu ora Ramal. Gül xanım yoxsa bayram? Bayram. Əlbəttə ki bayram. Əlbəttə bayram. Niyə bayram? Eyni durumda. Bir saniyə xahiş edirəm. O eyni durumda deyil bayramdan. O uşaq üçün burada mücadilə aparır. Buyur. Mən bayramı istəyərdim ki bayramın olsun şəxsən. Şəxsən sən istəyirsən bayramın olsun. Niyə Gül xanımın olmasın? Onu mənə izah elə. Gül xanım 50 cür fikirdir ona görə. Deyirsən Gül xanım tez-tez fikirlərində. Bəli, bəli, bəli. Dünən məsələn ev istəmirdi, bugün istəyir. Yəni deyirsən ki, sabah uşağı da istəməyə bilər. Mütləq. Uşaqlarımı hər zaman istəyəcəm. Yox, bilirsən Gül xanım. O, siz orada ev də verirsiniz. Qardaş yaxşı vurguladı. Ev də verirsiniz, onu satacaq o. Satacaq? 100%. O yenə qayıdıb gələcək Bakıya. Uşaqlarımı istəyirəm. Mən ev üçün... Evim olsun istəyirəm, evi niyə satım ki? Bu ağılsızlığı işini bilmirsiniz, amma nə danışır? Deyir ki, evi olacaq, nə satacaq? Deyir, bilmirəm ki, nə danışıram. Bak, bu hacı əvvəlindən dedi ki... Sizin öz probleminiz... Əvvəlindən dedi ki, 500 manat pul verirəm ayda. Yadınıza gəlir hacı, bir dəfə elə təklif olmuşdu. Bəli, Cahit bəy demişdi onu. Aha, demişlər burada. Bəli. Ona razılaşmadı. Sonra dedilər ki, alıb 5 dənə inək verəksən, hə? Və yaxud da... Bəli, inək verək. Belə bir söhbət oldu. Gedin yığışın bir yerdə, işləyin, əl-ələ verin, dolanın. Sən elə dedi ki, Bakıda işləyirsən, Bakıda getirib 10 min manatda pul versələr. Hə, sən yenə də Bakıda yaşaya bilməyəcəksən. 3 dənə villa da versələr, sən yenə də yaşaya bilməyəcəksən burada. Niyə? Çünki o düşüncə səndə varsa, hə, o mümkün deyil. Siz belə ailə yaxşı, ailə başçısınızsa, hanı sizin arvadınız, ailəniz? Bəli. Necə? Mən ailəmi boşamamışam, ey. Sən elə özün də bayramın çaysın. Deyirəm ki, mən ailəmi boşamamışam. Ailəm mənlə boşanır. Ailə qurub, Allah xoşbəxt eləsin. Mən uşağımı tələb edirəm. Mən səhə kimi, səhə hərdən xəyal da ölüm, ey. Mən uşağıma görə gəlmişəm bura. Mən də ev almağa görə... Heç məni tanımır. Burada durub mənim həyatımdan danışır. Sən tanımaq lazımdır öyle. Sən tanıyan tanıyır bu şey. Sən 10 milyonlu hali tanıyır. Mənim nəyimi tanıyırlar? Mən neynəmişəm? Sənə bir tanımıram, o kişi tanımır. 10 milyonlu hali tanıyır. Dedin fikirmi ki, bayrama verirsin, daha uzatmasın. Aydın, aydın. Bayrama verirsin. Həməlli başlar az boş. Bir dən, amma yox, arxaya ver mikrofonu. Xoşqədəm xanım. Bu qədər ekspertlərlə dil-dil ötür, bu qədər 10 milyon Azərbaycan qabağında bülbül kimi ötən ev üçün də sizin özünə bir şərait yarada bilər. Bu elə lalkar şişəsi dörür ki, dəzən ki, yazıqdır, yığaq evə əlinizi istəbəyəm. Sizin də bir dənə çəkişdiyiniz Gül xanımdır. Gül xanımda səhv var da, Gül xanım səhvdir da. Gül xanım indi balalarını yanına alıb, şəmşaraq yaşasa hamımız sevinərik. Bu qədər dilgin... Yaşamır da, zorla aparıb... Xoşqədəm xanım, bu fağır olsa, bütün ekspertlər, mən inanıram ki, hamının vicdanı var, buna köməklər. Siz nə demək istəyirsiniz? Mütləq məzlum olmalıdır, sizin qarşınızda ağladı. Nə deyirsiniz, düz deyirsiniz demək. Xoşqədəm xanım, heç ağlamaq da lazım deyil. Bu qədər dilli olan adam özünə şərait də qaradacaq. Ağlaya bilsə, ağlayardı, ağlaya bilsə. Gül xanım. Bir insanam ki, mən bunların qarşısında özümü ağlayıram. Ay Gül xanım, sən heç ağlaya bilirsən ki? Nedir ağlayam? Ağlaya bilmirsən. Ağlasın mən istəməyənlər, mən ağlayan günə arzular. Bir bir. Sən ağlamalı gündəsən də, insanın həyatı, həyatının mənası onun balalarıdır. Düz deyirsiniz mənim. Sənin balaların tərəm tərəmdir. Onu düz deyirsiniz ki, mənim həyatım ağlayam.
ağlamalıdır. Ama ben çalışıram ki güclü dayanam. Benim hayatım ağlamalıdır. Allah, onu Allah kessin böyle güclü dayanmağı. Benim sen o şey deyesin sözüm yoktu. Sözüm tutarım tükenim. Onun cevabını veririm. Ben kimese burada artık söz kalmadım. Yaxşı, onda bayağıları niye ağlayırdın orada? Necə? Niye ağlayırdın ki, orada bayağıları? Ağlamırdı. Ağlayırdın. Yok, o beni o Xoşqədəm xanımla. Verliş mi? Ben size verliş ağlamam. Verliş ağlamam. Ben bu insana göre ki ben bu... Allah sen sakla. Xoşqədəm xanım yanına geldim. Sen aktarımsın ağlayı. Sözünüzle niye göre ağlamam? Ben ona göre ağlamam. Ben bir siz niye göre ağlamam? Bu insan bana kömək olur. Ona göre. Ben niye göre sizin sözünüzle göre ben buradan gitmeliyim? Kömək oldu diye ağladın. Niye göre gitmeliyim? Onda ben de sana kömək olurum. Ağlayırsa... Hayır, ben ağlamasın. Ağla da ağla, sen kömək olacaq. Sizin köməyiniz mənə lazım. Bu ne demektir? Yani mən kömək oldum, mən ağlayıram. Benim çoxdur da ona göre. Yok, ben ne için ağlayayım? Sevincindən ağlayırdın da. Peşman oldum ki, niye ki evin de müzakirəsindən geri çekildin? Sen neye göre, Ramal'a göre çekildin geri? Hayır, ona göre çekilmedim Xoşqədəm xanım. Aslında ona göre prosto çok gün aldım. Biri bezdim ki lazım değil mənə. Sonra gedim fikirləşdim ki niye görür? Yok ona görür yok. Ramal'a görür neyim? Mən Ramal'ın sözünə buraya. Ramal tanımışam mən. Xoşqədəm xanım mən Ramal'ı tanımamışam. Burada gəlib mən o insanı görürüm. Mən sizi tanıyıb sevib gəlmişəm bu elişə. Sən axtarama baxıb gələ bilirsən. Valla mən tanımamışam o insanı. Görməmişəm o insanı. Fikir verməm. Necə görməmsən? Verilişdə burada mənə demirdin ki sən mələkçim olmansan. Neçə illər tanıyıb. Mən o insanı tanımıram. Bunu tərəfini tutmadım deyil mi mənə tanımır bu? Quran haqqımı o insanı tanımıram. Sehran bey mən tanımışam. Jale xanım hamısı ama mən onu tanımadım. Valla. Tanımadım. Tanımışam Jale. Hamının sonra Ramil bey tanıdı. Məni tanımır. Yox. Onları tanımışam. Elmir bey neçə idi mən? Məni tanımışam. Tanımışam. Gül xanımı tanımışam. Ama mən onu tanımışam. Xoşqədəm xanım. Mən səhərdən qulaq asıram Gül xanıma. Gül xanım. Gül xanım bizim sizin fikirləşdiyiniz kimi deyil. O çok ağıllı bir kadındır. Sizi tanıdığına göre hemen. Sizi tanıdığına göre ağırlıdır. Yok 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 yok. Çok ağırlı bir hanımdır mantıklı. Seyran benim de verdi onu. Değişti. Ama ama. Gül hanıma, hatta Gül hanıma dediler ki bas bayramla barış dün enler... yaşa. Bayrama nifretinden ona da razı olmadı. Dün an akşam veriliş kutlarında aşağı düşerler biz. Anası hatta ona dedi ki Gül hanım. Gül hanımdan soruştu ki ev verirlerse de o şabranda olsun. Gedeyim orada. Anasına deyir ki, yox, Şabranda olmaz, iminli Bakıda olsun. Xeyrullah, nəyə görə yaxşı? Mən bu sözləri anası başa sala bilmir buna ki, deyir, yox, mütləq bu... Məli, mən burada işləyirəm. Mən burada işləyirəm, mənim işim burada da burada işləyirəm, anama da demişəm. Deyir, qala bilmirəm. Anası buna deyir ki, mən Bakıda qala bilmirəm. Də düzdür, də kəndsiz, də bu adam... Kentte yaşayayım da kardeş. Bu indik istiyor anası yaşasın. Böyle müsibet bir sene sesini almıştı başındaki. Yok hemen Bakıda kalmalıyım. Mütlen. Nece yani bizim televizyada bu dava geliyor. Bel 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 aşağıda. Aşağıda. Öyle Gül Hanım'ın problemi anasına göre yaralı. Dava değildi. Sadece mamam hemşime dediği ki bir şabrana gede. Dedim mama ben burada işleyirem. Bunu bana her defa deme yine. Gül Hanım sen hiç kimini yola giden değilsin. Ben yola gidirem. Benle yaşlı olan insan. Bu kadar ay hoş geldin hanım. Bu ben inansız ki, bak Kur'an hakkı, ben inansız ki, bak siz hele danışanda Allah hakkı, ellerimi ki əsəbimdən tərlidir Kur'an hakkı. Gel vuracaksınız mənim. Allah'a kurban olma. 11 il birlikte yaşayıblar. Bəli, bəli, ben partiyi bölərdim Kur'an hakkı. Ben partiyi bölərdim canım. Ay sağ ol, elə onu deyəcəkdim ki, sən Gülxanımı müzakirə eləyəcək adam değilsən. Yo, niyə? Sən mikrofonu koy yerə. Sen birinci özünü açıqlamadın ki, sənin yoldaşın səndən niyə qaçıb evdən? Mənim qaçmıyor. Niye qaçıb? Səbəbi neydi yoldaşın evdən getməyi? Qaçmıyor kardeşim, benim yoldaşım qaçmıyor evdən. Mən izah edeyim, sən bil. Niye qayıtmış sənə? Gəlib valideyni aparıb, 10 günü yaparıb. Valideyni aparıb onu, valideyni. Biz baxırdım. Deyim 10 günə getirəcəm, aparıb getirmə, aparıb boşayım. O getmir, ben valideyni gəlib alıb. Valideynsiz, səbəbsiz niye uşağını aparsın, desin neye görə aparıb. Yəqin bu da inək sağa bilmirmiş. Gülxanın müzakirəsi sənə qalmayıb. Ya başa düşmem, niye? Onun imkan versin, cemaat problemine göre gel. Lazım olan adam da müzakirə olunacak. Cemaatın problemi yoktu da, hele gel dəqiqə başı gel otursun burada, ne hak yeri dursun geçsin. Siz de patlişke edilsiniz de ona göre belli edilir. Ben yaxşı edirəm. Niye? Niye ne sebep ki? Hele ben. Sebebi bellidir, benim yanımda işliyorum. Ben de işin üstüne düşsün, nerede hayır ola, neye göre? Çünkü beni destek olan insanlardan biri oldu. Yoldaşın zengi edip niye gitmedin? Nece? Yoldaşın o günleri zəng elədi ki efirdən çıxsın, niyə getmədin? Niyə də getməliyəm ki? Mən uşağımı almağa gəlmişəm. Mən o balası kimi... üçün gəlib. İndi yoldaşı üçün gəlib. Deyirdən anası gəlsin aparsın. Xeyr, yalan da elə bir şey yoxdur. Əgər elədirsə bizim əməkdaşlar gedir. O şəkildə rəsmi qaydada. Vəkillə nə? Onlar da onu eləmək istəmirlər. Bu adam da ağıllı adamdır. Otur orada deyir, hər şey rəsmi olmalıdır. Qardaşı mənə dedi ki, aparım uşağı, aparım qoyum evinizə. Nə bilim, belə eləyim, falan eləyim. Dedim, elə şey olur. Sabah
adam al verir, al veri gelir bu. Mən özümü aparım cibilə salım ki, deyə abduray yerdə ki, elə şey olur. Bəli. Mən gəlmişəm Xoşqədəm xanımiyanına, bir bacı kimi sılmışam ona. Olsaydı, heç bir valideynin ixtiyarı yoxdur, sənin arvadını, sənin uşağını evindən aparsın və geri qaytarmasın. Sən də düz əməlli yönlü bir kişi bir obrazı deyilsin. Amma mən hacının o sözünə razıyam. O insan müzakirə eləyə bilər ki, özü dörd-dörddüydü. Ramal danışırsa, ailəsi evində ki, uşaq istəyir, anasının yanında oturub, onun danışma haqqı var. Amma sənin danışma haqqın yoxdur. Yox, elə deməyin, elə deməyin. Gülün xanım düz deyir ki, çox doğru söyləyir. Xeyr, xeyr, xeyr. Xeyr, o adam düz olmalıdır ki, səhvin haqqında fikir bildirsin. Yaxşı kişinin arvadını apara bilməz. Nəysə, siz nə deyirsəniz? Onda belə çıxır ki, onda mən uşağı gedim götürürüm. Sən mənim arxamda duracaqsan, gələcəksən məhkəməyə, ora, bura gəlməyəm. Sən kömək edirsənsə Gülxanıma, onun da arxasına gitsin. Gülxanım bir qadındır sonucda, Xoşqədəm xanım. Elə kişilər var ki, bugün qadınlardan daha çox köməyə ehtiyacı var, inanın mənə. Bir dəqiqə bey var ki, qadından da çox problemi var. Bəli, düz deyirsən. Həll eləsin də. Eləyə bilmir də. Kim həll eləsin? Bir qadın olaraq problemimizi öz gücümüz civarında həll eləyirsən. Sən kişi olaraq problemi niyə həll eləyə bilmirsən ki? Gedək problemi həll elə də. Al, ver uşağımı. Mən sən problemi, mən niyə? Mənimki də uşağıma dizmin. Yaxşı, nə qarşısız problemə? Mən də gəlmişəm Xoşqədəm bacının yanına ki, həll eləsin. Həll eləyəsə olsaydı, mən həll eləyərdim. Ay, qardaşım, məni bura qarışmağa çağırıblar. Mənə desəydilər ki, otur orada, sus, ağzıma su al, mən də oturub susardım. Mənə oturmağa çağırıblar, bura. Mən də dərdimdən danışmağa çağırıblar, da bacım. Elə şey olur. Kişi də gələ bilər, qadın da gələ bilər. Yəni, bu da ona görə problemini həll eləməyə gəlir. Onu Gülxanıma ümumiyyətlə qarışmağa, ağlı verməyə ümumiyyətlə ki, düzgündür. Nəyə görə özü Gülxanımdan pis gündədir o? Ha, bu yazıqan olub ki, Gülxanıma pis gündədir. Bu dediyimiz problem deyil, onun problemi hüquqi problemdir. Gülxanımın problemi isə hüquqi problem deyil. Bəli, kefindən gəlib, ev istəyirəm falan, bəs məkən sağ olun, siz də dəhdurmuşuz. O oğlan bir kişi olaraq hüququ yox, kişinin görə biləcəyi problemi həll eləməyə qadirdir, o heç. Bütün kişilərimiz elədir, amma elə hüquqi problem var. Orada qadın, kişi, uşaq, böyük, cavan keçmir. Bütün kişilərimiz elədir, Ramil bəy, bəs niyə bayram həll eləmədi problemini? Problemini həll eləyir. Bayramın problemi hüquqi problem deyil. Bayramın problemi uşaqlarına apardı. Bayram gəldi uşaqlarına sahib çıxdı. Bayramın problemi ailə problemidir. Aralarında yola gedə bilmirlər. Gək gedir, nə bilim, nə eləyir, bu nə eləyir. Sonra onunla birləşdirə bilmərik ki biz. Nəysə, bu evlə bağlı son dəfə bu şərhləri oxuyum. Sonra keçin, başqa mövzuya keçirik. O, deməli, bayrama verilsin, bayrama verilsin, Gülxanımı yola salın, geçsin, bayrama verilsin, bayrama verilsin, bayrama verilsin, bayram, bayram ürək. Sərə qarışma, sən Allah, qurban olum sənə. Bu dəqiqə Gülxanım qarışma eləyəcək. Sən Allah, nə inirsən ilə bəddua eləmə qadın qanım, bircə dəqiqə. Gerçəkdən bir şey söyləmək istəyirəm, ikisinə də verilməsin. Orada gerçəkdən ehtiyacı olan insanlar var, o ev onlara verilsin. Bunu da Doğuş bəy yazıbdı, amma bax Gülxanım, içində uşaqlarıma düz deyim, mən sizin kiminsə bədduası, pis əməlləri ilə nəsə, nəyəsə nail olmamış, amma Allaha sığınıram. Allah var, kim kimə nə pisliyə eləyirsə, çox şükür, Allah özü öz buyusuna salar. Mənim kiminsə nə alqışı, nə qarışı. O da onun fikridir də, burada nə var ki? Amma çünki sən bizdən görürəm qarışlar, mənə balalarım, mən yaman ürəyim. Dəli olaram, mən sənin kimi, Gülxanım, bax, hər işdə səbirliyəm, səbirlə gözləyirəm. Amma o bala söhbətində səbir filan qalmır,
İnanın Allah uzaq eləsin, Allah o günü yaşatmasın, adam belə öldürə bilərəm ha. Adam belə öldürə bilərəm balalarıma görə. Yəni bu canlı efirdəyik. Neyse. Fikri də onun da. Kimə söz verirlər, o da verirlər. Hə, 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 onu Doğuş bəyin fikridir. Elə. Mənim fikrim odur ki, sən yazıq bir qadınsan, sənə kömək eləmək istəyirəm. Əs sən də mənim yanıma gəlmirsən. Doğuş bəyin yanına gəlməmsən, nə də kimsənin yanına gəlməmsən. Onu fikir kimi. Kimə də verirlər, verir. Hə, Allah kimə qismət qoyur. Allah kimə, aysa o, bax bu sözünü bəyəndim. Kimə qismət, Allah kimə qismət edərsə, can sağlığı ilə ona qismət olsun. Sən də, sənin içində qoy tamaşaçılar var. Gülxanımı istəyirsiniz, bayramı istəyirsiniz. Xahiş edirəm sizdən. Xoş gedən Baxşəliyevanın Instagram hesabına girin fikrinizi, amma pafossuz. Amma heç bir qərəzsiz. Çünki o yazdıqlarınızdan sonra kiməsə nəsib olacaqdı. İndi bayram da burada olacaq biraz sonra. Bayramla da bağlı xəbərlərim var. Bayram çox əhəmiyyətli bir yerə işə düzəlib. Bəli, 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 bəli. Ondan sonra... Qədər mən titizliklə bu məsələlərə yanaşıram ki, inanın mənə ki, mən keçən dəfə dedim, mən o Nərmin olayından sonra o qədər ehtiyatlıyam. Hər tərəfdən o linç falan filan deyə onlara fürsət belə vermək istəmirəm. Gələn mesajları səsləndirə bilmirəm. Ki, yəni bir nəfər həmən gün baş verən hadisəni nəql eləyibdir mənə. Və açıq nömrəsi ilə zəng eləyib, yəni bu Amerika nömrəsi ilə yazılan yox. Açıq nömrəsi ilə gətir mənə 501-i, qısa bir ara verək, qısa bir ara verək.